Salam, yenə də bizim dəyərli dostlarımız, dəyərli müştərilərimiz. Biz sizə göstərmişdik Ece komisidir. Müştərimiz bizim dəvət eləmişdi. Daimi də müştərimizdir. Gəldik bura. Bunun burada bayaq göstərdiyimiz kimi plaka esenjoru, ana esenjoru çıxırdı, yuyuldu. Kəcdən təmizləndi, oksiseçmədən təmizləndi. Hamısı iqalar söküldü, təmizlənildi. Burada iqalar hamısı təmizlənib. Fan, daşına bakın, hava vuruldu. İndi bakın, su sistemini qoşduq. Və burada modülasyonla işləməli yüksək səviyyədə bildiğiniz suyumuzu açdıq. Qoyduq suyumuzu sisteminə. Burada 40'a qoyduq. 40'a qoyduq. Baxın. Suyumuz işlədi. Görün alovun hündürlüyünə baxın. Necə işləyir. Baxın burada dərəcəmiz 22 dərəcə, 23 dərəcə. İndi modülasyonu necə yeniləcək aşağı. Gözəl səviyyədə. Baxın. Bizim 32'ə 30'a 34, 35, 36 bakın modülasyonlu yenildi aşağı yüksek seviyede 38 görürsünüz mü? Gaz ne kadar avtomatik özü modülasyonu çok yüksek seviyede yenildi aşağı. Hala burada gaz regülatörü yoktu. Gaz manometri yoktu. Yüksek seviyede işlədi. Sizin de bu cür problemlə qarşılaşarsınızsa biz Home Kombi servis olaraq bizə müraciət edə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik.